xatırlatmaq istəyirəm. Ola bilsin, çox vaxt bu mövzuya toxunulmur, amma toxunulması vacib olan məsələlərdəndir. O da valideynlərə itayət məsələsidir. Allah Azze ve Celle buyurur ki, وَقَضَى رَبُّكَ أَلَّا تَعْبُرُ إِلَّا اِيَّا وَبِالْوَالِدَيْنِ اِحْسَنِ. Allah Azze ve Celle yalnız özünə ibadət etməyi, Allahdan qeyrisinə ibadət etməməyi və valideynlərə yaxşı davranmağı əmr edir. Və fikir versəz, ayədə Allah Azze ve Celle tək bu ayədə deyil, başqa ayələr də var bu mənada olan, hansı ki Allah Azze ve Celle o ayələrdə, həmçin burada, özünə ibadətdən sonra məhz valideynlərə itayəti, valideynlərə yaxşılığa əmr edir. Və buna əsasən bəzi alimlər deyiblər ki, bu dəlildir ki, salih əməllər içərisində Allaha ibadətdən sonra ən əfsəl ibadət, ən əfsəl əməl valideynlərə itayət sayılır. Və bir gün sahabələrdən biri Peyğəmbər sallallahu aleyhi və səlləmdən bunu soruşur. Deyir ki, ey Allahın Rasulu, Allaha ən sevimli əməl hansı əməldir? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, əssalatu fi vaqtihə. Öz vaxtında qılınan namaz. Yəni, birinci bunu qeyd edir, namazı. Sonra sahabə soruşur ki, sonra hansı? Allah Rasulü aleyhissalatu vesselam buyurur ki, birrül valideyn, valideynlərə yaxşılıq. Vaxtında qılınan namazdan sonra ikinci salih əməl olaraq məhz bunu qeyd edir. Və sonra sahabə soruşanda ki, sonra hansı əməl? Allah Rasulü aleyhissalatu vesselam buyurur ki, əl-cihadu fi səbilillah. Allah yolunda cihad. Yəni, valideynlərə itayət dinin zirvəsi olan, sadiqliyin, Allah ilə olan sadiqliyin o nümunəsi olan cihaddan belə öncüldür. Çünki həqiqi cihad odur. Kişinin, övladın öz evində, öz nəfsi ilə cihadı. Ona görə valideynlərə itayət əslində ibadətdir. Valideynə ibadət deyil. Valideynə itayət Allaha ibadətdir. Yəni, bu söz düzdür yoxsa, demək ki, valideynlərə itayət ibadət sayılır. Düzdür ya, yox? Sual. Düzdür, düzdür. Bəs dəlil nədir? Allah Azze ve Celle'nin əmri. Yəni, dəlil nədir ki, valideynlərə itayət ibadət sayılır? Birincisi, ibadətin tərifi. İbadət nədir? Allah Azze ve Celle'nin sevib razı qaldığı bütün söz və əməllər ibadətdir. Həmçinin qaydadır. Allah Quranda və Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətində nə isə əmr edirsə, əsr budur ki, o ibadətdir. Və uca Allah valideynlərə itayəti əmr edir. Və həmçinin namazdan sonra, özünə ibadətdən sonra qeyd edir. Və bəs, ümumiyyətlə, وَبِالْوَالِدَيْنِ اِحْسَانًا Yəni, valideynlərə yaxşı davranın. Ümumiyyətlə, valideynlərə yaxşı davranmaq nədir? Birincisi, bayaq qeyd elədiyim məsələ. Valideynlərə yaxşı davranmaq ilk növbədə bir rol valideyn, yəni valideynlərə itayət. Təbii ki, Allaha asi olmayan hər bir şeydə. Çünki məxluqa Allaha asi olan şeylərdə itayət yoxdur. Ona görə hətta bunu Peyğəmbər sallallahu aleyhi ve sellem deyəndə, hətta bu barədə ayə də nasıl olur, Quranda. Hüca Allah buyurur ki, əgər valideynlər sizi bilmədikləri bir şeydə Allaha şərik qoşmağa vadir etsə, bu məsələdə fələ tüdəğümə, tabi olma və sahibhümə fid dünya mərufə. Lakin dünyavi məsələlərdə onlarla yaxşı davran. Və ona görə bunu işləndə sahabələrdən biri Allah Rasulundan soruşdu ki, ey Allahın Rasulu, və in valəmə, hətta o valideynlər, o ata, ana, övlada zülm etsə belə, Peyğəmbər sallallahu aleyhi və səlləm tərəddüd etmədən dedi ki, və in valəmə, hətta zülm etsələr belə. Çünki əslində elə imtihan məqamı budur. Yoxsa belə valideyn elə övlada can deyəndə, övladın valideynə can deməsinə nə var ki? O zaman ki, valideyn məsələn, övladına acı söz deyir, bax, o valideynə itayət məqamı burada bilinir. Həqiqi acı kimdir və həqiqi itayətkar. Həmçinin valideynə itayətin, valideynə yaxşılığın növündən qeyd etmək olan valideynlərə şükranlıq. Qar qardaş qeyd edilər bayaq.
ümumi olarak ki, ümumiyyətlə, Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, insanlara şükretmeyen Allah'a şükretmez. Bu ümumidir. Lakin valideynə şükür barədə ayrıca naslar var. Quran ve sünnədə. Yani Allah azza ve celle özünə şükrü əmr etdiyi kimi valideynə şükür etməyi əmr edir. Ve bu da həmd ilə şükür arasında olan fərqdir. Çünkü elhamdülillah həmd yalnız Allah'a məxsusdur. Allah'tan qeyrisinə həmd etmək olmaz. Ama Allah'tan qeyrisinə şükür etmək olar. İnsan insana təşəkkür edir. Və Allah azza ve celle özündən sonra təşəkkür ediləcək, şükür ediləcək ən birinci valideynləri qeyd edir. Yəni şükürli və li valideyk. Mənə və valideynlərinə şükür edin. Və bu önəmlidir. Ola bilsin, övlad ana atanın ona etdiyindən razı olsun qəlbə. Bu kifayət etmir. Gərək bunu dilinə gətirsin. Və burada da Subhanallah, şəriətin böyük məqsədləri var. Tək bu, bu məsələdə deyil. Məsələn, iman məsələsində, bayaq müəllimin qeyd elədiyi tövbə məsələsində və digər məsələlərdə. Görürsünüz, imanın tərifi nədir? Qəlbin təsdiqi, sonra dilin iqrarı. Yəni, insanın qəlbən haqqı bilməsi kifayət etmir. Gərək o etiqad etdiyi şeyi dilinə gətirsin. Həmçinin tövbə, qəlbin peşman olması kifayət etmir. Baxma ki, tövbənin əsli, imanın əsli qəlbdədir. Amma gərək dilinə gətirsin. Ola bilsin, insan etdiyi günahdan peşmandır, amma təkəbbürlüyündən dilinə gətirmir. Allahdan bağışlanma diləmir. Bu tövbə sayılır, sayılmır. Şükür də belədir. Ola bilsin, övlad razıdır. Razıdır. Ananın, atanın, valideynin ona etdiyindən. Amma özünə sıxışdırmır. Təkəbbürlüyündən bunu dilinə gətirmir. Allah Azza ve Celle əmr edir ki, bunu dilinə gətir. Valideynlərinə şükürlə. Və sonra ayənin davamında Uca Allah buyurur ki, çox uzatmayacağım qısa olaraq. Uca Allah buyurur ki, İmmâ yəblüğənnə indəkəl kibara əhəduhumâ hu kiləhumâ. O valideynlərdən ikisi və ya biri qocalıq yaşına sənin yanında çatdıqda, sənin yanında onlar ahıl yaşına çatdıqda, ayə fikir verin, İmmâ yəblüğənnə indək, sənin yanında. Yəni ayə göstərir ki, ana, ata ahıl yaşına harada çatmalıdır? Qocalar evində yoxsa övladın yanında? Övladın yanında. İslamda belədir. Fələ təqül ləhumə uf. Onlara uf belə demə. İbn Abbas radiyallahu anhümə deyir ki, əgər uf kəlməsindən ondan da xəfif bir şey olsaydı Allah azza ve celle onu nəhy edərdi. Yəni ola bilsin, valideyn, övlad valideynə tabi olur. Məsələn, ana ata nəsə deyir, övlad əməl edəcək. Asi deyil. Amma onu körü xoşluğu ilə etmir. Uf deyir. Məsələn, üzünü turşudur. Amma əməl edir. İtayətkardır. Amma tam yox. Müce Allah buyur ki, Fələ təqül ləhumə uf. Uf belə demə. Və lə tənhərhumə. Onlara acılama. Fikir verin ayədəki bu əzəmətli, yəni səhnəyə. Valideynə yaxşılıq edirsən, itayətkarsan, uf belə denirsən, azlanmırsan və qul ləhuma qavlən kərimə, onlarla gözəl danışırsan, sonra Uca Allah buyurur ki, vəxfid ləhuma cənəhə zulli minər rəhmə və təvazökarlıq, o rəhmət qanadının altına al onları. Allah Azza və Cəllə bu ayədə təşbih gətirir bənzətmə. Sanki insanı bir quşa oxşadır. Necə ki, quş öz balalarını öz bağrına basanda qanadlarını açır. Elədir. Və Allah Azza və Cəllə insanı buna oxşadır. Çünki insanın qanadı yoxdur. Amma buyurur ki, وَخْفِدْ لَهُمَا جَنَاحَ ذُلِّ مِنَ الرَّحْمَ Onları rəhmət qanadının altına al. Və rəhmət qanadının altına al da demir. İndi biz bunu tərcümədə belə deyirik. Ayədə gəlir, وَخْفِدْ Yəni, o təvazökarlıq, rəhmət qanadını onlar üçün indir. Siz səhnəyə baxın. Buna kifayətlədir insan? Yox. Yenə də müxtəsər olaraq ayənin əvvəlindən axırına can diqqət edin. Valideynlərə yaxşılıq edin. Sonra, uf belə demə. Acılama, gözəl danış, rəhmət qanadını təvazökarlıqla onların üzərinə indir. Buna da kifayətlənmir.
وَقُرْ رَبِّ رَحَمْهُمَا كَمَا رَبَّيَانِ صَغِيرًا. Ve dua ile onlar için ki, ey Rabbim, mən uşaq iken onlar məni necə yetiştirmişdi, tərbiyə etmişdi, onlar mənə necə rəhimli idisə, sən də onlara o cür rəhmlə, onlara o cür rəhimli ol. Ve bu ayənin özündə çok lətif bir məqam var, bu Quranda olan Allah Azze ve Celle'nin sünnətindəndir, bir çox ayələrdə var, oralara gedmirəm, elə buradan misal verəcəm. Fikir verin, Allah Azze ve Celle bu dua ile, bu dua ki var, bu dua ile həm də insana özünü xatırladır. Ki nə üçün o valideynlərə itayət vacibdir? وَقُرْ رَبِّ رَحَمْهُمَا كَمَا رَبَّيَانِ صَغِيرًا. Ey Rəbbim, mən uşaq olarkən, uşaq ikən, necə ki onlar, yəni Allah Azze ve Celle sənə sənin uşaqlığını xatırladır. Hansı ki özünü idarə edə bilmirdi. Yəni onlardan aslıydı. İndi də onlar səndən aslıdırlar, sənə möhtazdırlar. Necə ki onlar sənə rəhimlə davranırdı və indi o məqamdır ki, sən onlara qarşı rəhimlə davranasın. Və belə, mövzu çox uzundur, lakin qardaşlara da söz vermək lazımdır. Ola bilsin uzunçuluq etdim, üzüllü bilin. Dua edirəm ki, Allah Azərbaycanda bizə işli fayda getirən bunların. Və sallallahu alə Muhammed və alə alihi və səhv.